Salam, Misiya TV-də xoş gördük. 12 fevral bu saatı olan xəbər buraxılışını təqdim edirik. Cənub qaz dəhlizi enerji təhlükəsizliyi və enerjinin şaxələndirilməsi layihəsidir. Bugün enerji təhlükəsizliyi bütün ölkələrin milli təhlükəsizlik məsələsidir. Enerjinin şaxələndirilməsi də istehlakçı və istehsalçı ölkələr üçün vacibdir. Beləliklə, zənnimcə biz misilsiz əməkdaşlıq formatına nail olmuşuq. Düzgün hesablanmış maraqlar balansı var ki, burada istehsalçı olan Azərbaycanın maraqları tranzit və istehlakçı ölkələrin maraqları ilə üst-üstə düşür. Bu fikirləri Prezident İlham Əliyev Cənub Qaz Dəhlizi Məşvirət Şurası çərçivəsində Nazirlərin videokonferans formatında keçirilən 7-ci iclasındakı çıxışı zamanı söyləyib. Məhz bunun nəticəsində bəzilərinin o qədər də real hesab etmədikləri bir layihənin həyata keçirilməsi mümkün olmuşdu. Cənub Qaz Dəhlizi layihəsinə nəzər saldıqda onun bir çox parametrlər üzrə olduqca unikal olduğunu görə bilərik. Onun uzunluğu 3500 kilometrdir və layihə 7 ölkəni birləşdirir. Həmin ölkələr arasında sıx əməkdaşlıq olmasaydı, onu reallaşdırmaq mümkünsüz olardı. Boru xətti çox mürəkkəb coğrafi məkanlardan, 2500 metr hündürlükdə olan dağlardan, 100 kilometrdən artıq hissəsi isə Adriatik dənizinin dibindən keçir. Cənub Qaz Dəhlizi mövcud olan ən yüksək ekoloji standartlara cavab verir və bu, həmin layihənin planlaşdırılması və icrası zamanı bizim üçün başlıca şərt olmuşdur. Tarixdə ilk dəfə olaraq Azərbaycan qazı Xəzər dənizindən birbaşa Avropaya nəql olunur. Bunu BP şirkətinin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gary Jones fevralın 11-də Cənub Qaz Dəhlizi Məşvirət Şurası çərçivəsində nazirlərin videokonferans formatında 7-ci iclasında deyib. BP şirkətinin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gary Jones bu strateji uğur münasibəti ilə təbriklərini çatdıraraq bildirib. Prezident Əliyevin liderliyi, eləcə də ölkəsi və bütün region üçün gələcəyə baxışı bu tarixi nailiyyətin gerçəkləşməsinə böyük təkan verdi. Onun şəxsi səyləri dünya neft və qaz sənayesində ən mürəkkəb layihələrdən birinə çevrilmiş bir layihənin uğurla həyata keçməsi üçün həlledici rol oynayıb. BP şirkəti olaraq biz qarşıdan gələn 10 illiklər boyunca regiondakı və Avropadakı insanlara fayda gətirəcək bu layihənin bütün hissələrində iştirak etməkdən çox böyük qürur duyuruq. Rusiya sülh məramlıları Şuşanın infrastrukturunu bərpa etmək üçün inşaat materialları ilə dolu 60-dan çox Azərbaycan yük maşınını müşahidə edib. Rusiya Federasiyası Müdafiə Nazirliyindən verilən məlumata görə sülh məramlı kontingentin hərbi heyəti Azərbaycanın istəyi ilə iki konvoyun hərəkətinin təhlükəsizliyini təmin edib. Rusiya sülh məramlı kontingenti üç tərəfli razılaşmanın ciddi şəkildə həyata keçirilməsinə və bölgədə dinç həyatın bərpasına töhfə verməyə davam edəcək deyə Rusiya Müdafiə Nazirliyinin məlumatında qeyd edilir. Ermənistan mediası 2-ci Qarabağ müharibəsi ilə bağlı sensasiyon məlumat yayıb. Misiyas xəbər verir ki, yerli Cahavurd qəzeti Azərbaycanın hava hücumları nəticəsində 10 min əskərin ordudan qaçdığını iddia edir. Qəzet yazır, 44 günlük müharibə ərzində 10 min nəfər Ermənistan ordusundan qaçıb. Amma onlar döyüşlərə rahat şəkildə getmişdilər. Göydən alovlar yağırdı. Dostları gözlərinin önündə külə dönürdü. Onlar nə etməliydilər? Çıxış yolu qaçmaq idi. Müharibə dövründə Azərbaycan-Türkiyə istehsalı puallarla zərbələr indirirdi. Qeyd edək ki, Ermənistan müharibə zamanı 10 minə yaxın itki verib. Azərbaycan ordusunun yüzlərlə erməni əskərini əsir götürdüyü bildirilir. Həmçinin müharibənin bitməsindən 3 ay keçməsinə baxmayaraq, ermənilər hələ də öldürülən əskərlərinin meyitlərini işğaldan azad olunmuş ərazilərdən yığıb qurtara bilməyiblər. Peyvəndlə bağlı skeptik yanaşmalar yalnız yaşlılar arasında deyil, gənclər arasında da var. Lakin onu demək lazımdır ki, ilk növbədə etibarlı mənbələrdən məlumat alaraq ona güvənmək lazımdır.
Trendə açıqlama veren təbibin infeksiyon xəstəliklər üzrə işçi qrupunun üzvü Nəzrin Mustafayeva məsələ ilə bağlı deyib ki, əgər peyvənd insanları 70-90% ölümdən qoruyursa, bu özü peyvəndlə bağlı şübhəli düşüncələrin olmamasına və sualların meydana çıxmamasına əsas yaradır. Peyvənd bizi yalnız xəstəlikdən deyil, ölümdən də qoruyur. Çünki hər kəsin xəstəliyi necə keçirəcəyi bəlli deyil. Bəzi gənclər, mən idmanla məşğul oluram, yaxşı qidalanıram, sağlam həyat tərzi keçirir desə də, bunlar insanda immunitetin güclü olmasına və onların xəstəliyi yüngül keçirəcəyinə əsas vermir. Heç kəs bizə xəstəliyi yüngül keçirəcəyimizə təminat vermir. Buna görə də hər kəs risk qrupuna aiddir. Çünki biz daha əvvəl yaşlı və yanaşıq xəstəliyi olanların COVID-19-u daha ağır keçirdiyini söyləyirdik. Amma zamanla gənc insanlar arasında da COVID-19-u ağır keçirmə və hətta bundan ölümün baş verməsi hallarına rast gəldik. Bu səbəbdən gənc olmağımıza yanaşı xəstəliyi imizin olmamasına güvənməməliyik. Nəzrin Mustafayeva qeyd edir ki, insanda immunitet anadan gəlmə formalaşır. Həyat tərzi immunitetin sadəcə güclü və ya zəif olmasını müəyyən qədər balanslaşdırır. Bu saatda olan xəbər buraxılışını təqdim etdi. Gözünüzdən müğayət olun, görüşərik.